Vətən müharibəsində əskərlərimizin göstərdiyi şücaət dillərə dastandır. Bir qaz son xəbər aza istinadən xəbər verir ki, belə əskərlərimizdən biri də Vüqar adlı tankçımız olub. Bildirilir ki, əskərimiz sürdüyü tankla ermənilərin üzərinə gedib və səngərlərini darmadağın edib. Düşmən onu dayandırmaq üçün çətinliklə də olsa tankını vurub. Vüqar yanıq xəsarətləri alsa da yanan tankından çıxmayıb və onu yana-yana sürərək geri gətirib.